Tarix təkrar olunur. Sadəcə bəziləri baş verənlərdən nəticə çıxarır, bəziləri isə eyni səhvi təkrarlayır. Necə deyərlər, səhv etmək qəbahət deyil, səhvi təkrarlamaq isə axmaqlıqdır. Sanki bu deyim ermənilər üçün səsləndirilib. Bunun sübutu üçün çox uzağa getmək lazım deyil. Bir il əvvəl cəbhədə düşmən fəallaşmağa başladı. Müxtəlif istiqamətlərdə mütəmadi olaraq atəşkəs pozuldu. Vəziyyəti düzgün dəyərləndirən Prezident İlham Əliyev isə qarşı tərəfə xəbərdarlıq etdi. Və bir də demək istəyirəm və onlara xəbərdarlıq etmək istəyirəm. Əgər onlar öz çirkin planlarından əl çəkməsə, onlar üçün çox nəticələr ağır olar. Onlar yeni müharibə hazırlaşırlar. Təmas xəttinə yaxın onların qüvvələrin konsentrasiyası baş verir. Biz hər şeyi görürük, hər şeyi izləyirik, onların bütün hərəkətlərini izləyirik və əlbəttə ki, özümüzü müdafiə edəcək. Xəbərdarlıq və tövsiyələrə qulaq asmamağın nəticəsində dəmir yumruqla tanış oldular. Azərbaycan ordusu işğalçıların dik başına əzdi. Aylar sonra deyəsən ürəkləri yenə dəmir yumruq çəkib, atəşkəsi pozur, təxribatlara əl atırlar və dövlət başçısı yenidən xəbərdarlıq edir. Yenə də deyirəm, yenə də peşman olacaqlar. Biz isə bundan sonra ancaq və ancaq irəli gedəcəyik. İrəlinin harada olduğunu hər kəs yaxşı anlayır. Şərqi Zəngəzurdan irəlidə Qərbi Zəngəzur. Bir az da irəlidə Naxçıvan görünür. İndi onlar düşünsünlər. Açığı çox fikirləşdik, amma ermənilərin ikinci dəfə palçığa batmaq niyyətlərini anlamadıq. Makronun səfəri gözlənir Yerevana. O səfərlə də əlaqələndirir. Ola bilər Fransanın heç olmasa az saylı da olsa bir sülhpərvər kontingentini Ermənistan ərazisində yerləşdirib, özünü erməni ictimaiyyətinə, müsbət cəhətdən öz seçicilərinə təqdim etmək. Ən əsası da Rusiya sülh mərəmli missiyasının imicinə mənfi təsir vurmaqdan ibarət. Ekspertlər hesab edir ki, rəsmi İrəvan sərhəddə təxribata əl atmaqla Qərbin diqqətini Ermənistana çəkməyə çalışır. Yəqin ki, bir müddətdən sonra Qərb yönümlü qeyri-hökumət təşkilatlarının anti-Rusiya çıxışlarını görəcəyik. Tədricən yəni bu istiqamətdə fəaliyyət aktivləşəcək. Əslində Paşinyanın bu istiqamətdə əvvəlki illərdə apardığı fəaliyyət də artıq müəyyən nəticələr verir. Son sorğular onu göstərir ki, Ermənistanda Ermənistanı dostu olaraq görülən ölkələrin siyasında Fransanın reytingi xeyli yüksəlib və Rusiyanın reytingi tədricən zəifləyir. Ermənistanın unutduğu bir məqam var. Azərbaycan xalqı və ordusu ayağa qalxdığı vaxt onun qarşısını heç bir güc kəsə bilmir. Hətta arxalandığı köhnə və yeni qüvvələrdir.